Geologiya və Geofizika İnstitutunda Azərbaycan Milli Elmlər Akademiyasının Gənc Alim və Mütəxəssislər Şurasının bölmələr üzrə hesabatlarının müzakirəsinə həsr olunan iclas keçirilib. Tədbirdə fizika, riyaziyyat və texnika, biologiya və tibb, həmçinin yer elmləri bölmələrinin hesabatları dinlənilib. İclasda Gənc Alim və Mütəxəssislər Şurasının sədri, fizika üzrə fəlsəfə doktoru Dosent Famin Salmanov çıxış edərək, şuranın növbəti ilin əvvəlində baş tutacaq 5 illik hesabatına hazırlıqla əlaqədar nəzərdə tutulan məsələlərin xüsusi qətə alınmasının zəruriliyini vurğulayıb. Öncə Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri, biologiya üzrə fəlsəfə doktoru Ulduzə Qurbanova biologiya və tibb elmləri bölməsinin hesabatını yerli şuraların sədrlərinin, müavinlərinin və elmi katiblərinin iştirakı ilə təqdim edib. Daha sonra İnformasiya Texnologiyalar İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Nərmin Adıgözəlova və Neft və Qaz İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Sənə Əskərova müvafiq olaraq fizika, riyaziyyat və texnika, həmçinin yer elmləri bölmələrinin elmi-ictimai fəaliyyətləri haqqında məlumat veriblər. Hesabatlarda akademiyanın elmi müəssisələrində çalışan gənclərin təşkilatlar üzrə kəmiyyətcə statistik göstəriciləri, beynəlxalq və yerli elmi tədbirlərdə gənclərin fəallığı, elmi əsərlər, o cümlədən Web of Science və Scopus bazalarında referatlaşan jurnallarda nəşr olunan məqalələrə görə ötən illərlə müqayisədə cari ilin nailiyyətləri müzakirə edilib. Bundan başqa hesabat ilində yerli şuralar tərəfindən təşkil olunan konfrans və seminarlar, elmi maarifləndirmə istiqamətində həyata keçirilən layihələr, eləcə də sosial-ictimai və idman tədbirləri haqqında məlumatlar diqqətə çatdırılıb. Ümumi müzakirələrdən sonra bölmələr üzrə hesabatlar qiymətləndirilib. Bəzi müəssisələrdə şuraların fəaliyyətində aktivliyin artırılması tövsiyə edilib. Lamiyə Orucova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.